Azərbaycan quraqlığa həssas 30 ölkədən biridir. Asiyada isə quraqlıq əmsalına görə 10 ölkə arasındadır. Son dövrlərdə yaranmış kəskin iqlim dəyişmələri havanın orta temperaturunun yüksəlməsinə gətirib. Quraqlıqlar artır. Təbii və süni su mənbələrində şirin su ehtiyatları azalır. Təbiətdə baş verən anomal proseslərin nəticələri fermerlərin fəaliyyətinə də ziyan vurur. Bu meyvə gətirən bağlar 90 hektara çatır. 80 hektarı məhsul gətirən ağaclardır. Haradasa 20 min latoksa belə latokdan götürülür. İldən ilə məhsuldarlıq azalır. Ötən ildən bu il müqayisədə bir 40% azalıb. Haqqında danışdığımız təsərrüfat Ağdaş rayonundadır. Burada meyvə növlərindən ən çox yetişdirilən xurmadır. İstilər çox olur. Meyvələr çünki tam yetişə bilmir, vaxtından əvvəl başlayır qızarmağa. İstilərlə görə bir xəstəliklərdir, artır, müəyyən həşəratlar artır, rübun qabağını almaq olmur, məcbur havada isti keçdiyindən bunlar tez dəyir. Elə olub, yəni məcburən biz bunları tez yığıb satmalı oluruq. O məcburiyyətdə qalırıq, ona görə tam keyfiyyəti də ala bilmirik. Prosesə parazitar canlıların qoşulması vəziyyəti daha da çətinləşdirir. Qışımız həmişə güclü keçirdi, şaxtalar, marozlar olurdu, o həşəratlar hamısı məhv olub gedirdi. Qışımız da isti keçsinə görə o həşəratlar məhv olub getmir. Təbiət dəyişmələrinin qarşısını almaq mümkün olmasa da, onun mənfi təsirlərini azaltmaq üçün təsərrüfat fəaliyyətini iqlimə uyğunlaşdırmaq çox vacibdir. Əkinlərin strukturunda dəyişikliklər edilməli, iqlimə həssas bəzi bitkilər əkin dövriyyəsindən çıxarılmalı, quraqlığa dözümlü bitkilər becərilməlidir. Elmi tədqiqat institutlarının dəstəyi fermerlərə kömək etmiş olar. Dərman preparatlarının keyfiyyətli, səmərəli üsulları və yaxud sortları artsa, ola bilər ki, kömək olar. Çünki kübrələr də çox rol oynayır. Kənd təsərrüfatındakı ənənəvi şırım suvarmadan innovativ sayılan damcı suvarma sisteminə keçilməlidir. Ağdaşın bəzi fermer təsərrüfatlarında damcı suvarma sistemli pilot layihələr effektivliyini artıq göstərir. Belə layihələrin geniş tətbiqi kənd təsərrüfatının iqlim dəyişmələrinin mənfi təsirlərinə dayanıqlığını artıra bilər.